Axşamınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Canlı yayımda mən Natiq Əbilov. Bu gün mənim həmsöhbətim AXCP Rəyasət Heyətinin üzvü və partiyanın Gənclər Təşkilatının rəhbəri Emin Səlimovdur. Emin bəy, xoş gördük sən də. Xoş gördük Natiq bəy. Salamlayıram hər kəsi. Dəyərli izləyicilər, biz Emin bəylə bu gün mitinqləri və Azərbaycan gəncliyinin bu siyasi proseslərdə rolunu müzakirə edəcəyik. Canlı yayım bu gün təəssüf ki, bizim YouTube kanalımızda yayımlanmayacaq, amma bəri başdan sizdən rica edirəm ki, həmin YouTube kanalından bu canlı yayımın gedişi zamanı şərh bölməsini atacağım. Ora abunə olun, orada abunələrimiz çox olsun ki, biz yayımı hər iki yerdə paralel qaydada aparaq. Hələ ki, amma müzakirələrimiz YouTube-dadır, çox xahiş edirik ki, bu yayımı bacardığınızda paylaşın və müzakirələrdə siz də iştirak edin. Burada qoyulan suallar, fikirlər, sizdə də hər hansı bir təəssürat yaradacaqsa, şərhlərinizlə bizə qoşula bilərsiniz. Evin, mən istərdim ki, mitingdən əvvəlki bir günlərə qayda. Biz bilirik ki, sən bu mitingin təşkilatçıları arasında olsan da, mitingi birbaşa görə bilmədin, həbs olundu. Əvvəlcə deyə görək, səni niyə həbs elədilər, nələri dedilər məhkəmədə və sənlə birgə o tutulan çox sayda cəbhəçilər var idi. Onlar barəsində bizə məlumat verir ki, orada ümumiyyətlə vəziyyət necə idi, ovqatınız necə idi, həbsdən sonra hər hansı bir sizdə dəyişikliyi, ovqatın başqalaşması baş verib yoxsa yox? Sağ olun, Natiq bəy. Biraz möhkəmdən zəhmət olmasa. Xalqımız da düşündür bu məsələlər, qismən də olsa. Açıq xalq artıq cəbhəçilərin xarakterinə bəllidir, işgüzar ovqatına da, onların qətiyyətinə də demək olar ki, artıq bəllidir, tanışdır. Amma məlumat vermək olar ki, bizim həbsimiz 15 yanvar tarixinə təsadüf elədi. Hansı ki, Milli Şuranın 19 yanvar razılaşdırmış mitinginə icazə verilən, razılıq verilən gün 15 yanvarda biz həm eyni vaxtda Ağır Cinayətlər Məhkəməsi önündə cəbhəçi dostlarımızın məhkəmə prosesində iştirak edirdik. Partiya rəhbərliyi və bir qrup cəbhəçi zala daxil oldular və həmən zal yerləşdiyi qədər insanlar ora daxil oldu. Biz məhkəmənin həyətində açıq məhkəmə olduğu üçün gözləyirdik və bu anda 22-ci polis bölməsinə əməkdaşları yaxınlaşaraq bizi 22-ci polis bölməsinə apardılar, maşını əyləşdirib, söhbət 13 cəbhəçidən gedirdi. Onların içində səhərsi gün biz 2 nəfər, mən və Nizat Abdullah qalmaqla, 3 nəfər, daha doğrusu 5 nəfər bir yerdə qalmaqla, yerdə qalan digər cəbhəçilər buraxıldılar və biz 535.1 maddəsi ilə cəbhəçilərin adəti üzrə həbs olunduğu maddədir, bu bilirsiniz. O nə maddədir, onu da bilməyən izləyicilərimiz də bilsin. Bəli, o maddə ondan ibarətdir ki, polisin qanuni tələblərinə məhəl qoymamaq və biz polis bizi qanuni olaraq hansısa bir çağırış edib, biz ona müqavimət göstərmişdik, məhəl qoymamışıq, tabi olmamışıq. Tabisizlik maddəsidir bu. Biz apardılar Nəsimi rayon polis məhkəməsinə, üzr istəyirəm, Nəsimi rayon məhkəməsinə və bu maddə üzrə mənə və Nicat Abdullaya 20 sutka, Nicat Nizamov, Şəmistan Həzi, və Emin Maniyevə 200 manat məbləğində dərim edilərək onlar buraxıldılar və biz də Binəqəli müəssisəsində getdik. Bu, adəti üzrə hakimiyyətin miting öncəsi seçdiyi taktikalardan biridir. Ən başlıcasıdır ki, miting təşkilatçıları həbs eləyəcəm və xalq qorxacaq, meydana çıxmayacaq. Çünki adətən bu taktik özünü doğruldurdu, qismən də olsa insanlar meydandaşı o kütləni 1 milyon artıq insan izləyirdi, amma meydanlara 8, 10, 12 min sayda gəlirdi həmişə. Və hakimiyyət də bu, belə bir arxanlaşma üçün nə idi ki, həmişə mən bunu eləyəcəm. Belə bu proses, bu status quo axıra qədər davam eləyəcək və mən istədiyim qədər Azərbaycan hakimiyyət qəsb eləyəcəm, xalqın uyğuları tapdalayacaq. Müxalifəti də bu mərhələdən o tərəf aşmalı imkan verməyəcək. Bu dəfə tam fərqli bir şey mənzərə ortaya çıxdı. Hakimiyyəti də belə deyək ki, şoka salan bir mənzərə. Mən bu biraz yaxın keçmişdə qaldı artıq bu hadisələr. Ona görə sürətlə keçməyə çalışacağım üstündən. İndi bu gün növbəti miting müzakirə mövzusu da demək olar ki. Amma mən də yaxın tarixi qayıdaraq izah və məlumat verməyə çalışım ki, qısa olaraq. Və bu dəfə hakimiyyət şok yaşadı ki, bu ondan ibarətdir ki, bu şok.
xalq artıq özü təşkilatçıya çevrildi, cəbhəsələrin boyundan buraxmadı bu məsuliyyəti, artıq başa düşdü ki, hər dəfə bu proses eyni təkrarlanmaqla bizim ömrümüzdən gedir, hər dəfə elə miting təşkil olunur, müəyyən bir təşkilatçıya götürürlər və biz də sanki tutulmaq istəmirik, məhrumiyyət yaşamaq istəmirik xalq olaraq, yəni xalqın yanaşması belə idi və proses davam edirdi, status-quo dəyişmir. Bu dəfə isə xalq özü oldu təşkilatçı, 10 minlərlə insan sosial şəbəkələrdə, Facebook, Instagram və YouTube üzərindən miting çağırışları elədilər və nəticədə də 20-25 minlik olduqca kütləvi və coşqulu, enerjili bir miting oldu və nəticəsi göz qabağındadır, onun növbəti suallarda yerinə üstə danışaraq. İndi ona sizin sualınızın ikinci hissəsi ondan ibarətdir ki, cəbhəçilərə necə təsir edir bu həbslər və saxlanma şəraiti və s. və ilaxır. Açığı cəbhəçilərdə həbslə bağlı heç bir problem yoxdur. Cəbhəçilər həbsdən qəhrəman kimi çıxırlar. Onların bu populyarlığına xidmət edir, onların xalqın gözünə daha da ucalmağına, daha da qəhrəman kimi təsdiqlənmələrinə xidmət edir. Bu, bir hal hakimiyyət bunu başa düşür ki, cəbhəçiləri həbsdən qorutmaq, mübarizədən yayınlamaq mümkün deyil. Burada bəs məqsəd nədir? Məqsəd aydındır ki, xalqın gözünü qorutmaq. Tanınan adamlar cəbhəçilərdir, əsas təşkilatçılar. Onlar tuturlar. Yerdə qalan 100 minləri axı tutmaq mümkün deyil. Nə praktik olaraq mümkün deyil. Hakimiyyətin belə bir məqsədi yoxdur ki, xalqı bu dəfə xalqı tutsun, həbsxanalarda olursun. Bu mümkün olmadığı üçün həmişə elə cəbhəçilər və digər fəallar olur, hədəfdə təşkilatçılar olur. İndi bizdə aydın məsələdir ki, heç bir qorxu, ruhdan düşmə müşahidə olunmur. Görürsünüz ki, həbsdən sıxalıqdan çıxan cəbhəçilər hansı mesajları verirlər, yola davam mesajları, bundan fərqli bir mesaj müşahidə olunmayıb, Allahın köməkliyinə olmayacaq da. Bizim həbsdən çıxdığımız mesaj ancaq yola davam olacaq. Ancaq hakimiyyət də bunu nəhayət anlayır və anlamalıdır ki, xalq da artıq əvvəlki kimi müşahidəçi mövqeyində dayanmır. Bəli. Mövqeyində dayanmayacaq, biganə layiq deyil. Özü öz üzərinə götürmək hazırdır məsuliyyəti. Artıq meydanda da mən sonradan bir iştirak edə bilmədim. Amma mən çıxanda həbsdən digər dostlarımızla bərabər biz mitingi başdan axıra kimi izləmişik. Mitingə 5 gün qalmış, 4 gün qalmış tutulmuşuq. Həmən müddətdə təbliğat, təşviqat işi necə gedib, ondan da maraqlanmışıq. Yəni, xalq əvvəllə başdı Instagramda xüsusilə gənclər, YouTube-da orta yaşlı nəsil, Facebook-da Azərbaycan siyasi aləmində təmsil olunan elita. Hamı demək olar ki, milli bir birlik içində müşahidə olunur. Qatılmış şəkildə miting təbliğatı ilə məşğul idi. Nəticədə də biz o istədiyimiz illərdə arzuladığımız o mərhələyə yaxınlaşdıq. Xalqın bütövlükdə kəsiminin siyasətlə maraqlanmasına, bu əslində vətəndaşlıq mövqeyi ilə maraqlanmasına, hüquqlarını müdafiə eləmək üçün bir həvəs oyanması səbəb oldu. Hakimiyyət də çox pərt şəkildə bu mərhələdən ayrıldı. İndi canfəşanlıq eləyirlər ki, necə eləyir ki, ikinci mitingdə həmən kütləni, həmən xalqı, o izdihamı meydanlara biz nəhayət yenidən ikinci zəvə göstərə bilməyik. Mənim bir dəqiqləşdirici suala ehtiyacım var. İzləyicilərə məlumat verək ki, ümumilikdə mitingdən əvvəl Binəqədi təcridxanasında nə qədər cəbhəçi saxlanılırdı, nə qədər adam tutulmuşdu və onları hansı maddələrlə tutmuşdular və cəbhəçilərdən kənar mitingə görə həbs olunan adamlar var idi, yox idi mitingdən əvvəl və sonra? Sağ olun. Deməli, mən bu mövzuya barədə danışacaqdım. Sualınız yerinizə düşdü. Bu mitingə qədər olan mən həbslərdən danışdım. Söhbət 19 yanvara qədər olan həbslərdən. Amma ümumilikdə baxmayaraq ki, miting hələ ki təyin olunmayıb. Hətta dünənə kimi cəbhəçilərin həbsi davam eləməkdədir. Qalır həbsləri. Bu gün olan nəticə statistika belədir ki, 35 AXCP fəalı inzibati qaydada həbs olunub. Sırf mitingin təşkilatçılığı və növbəti mitinglərin təbliğatçıları kimi, potensial təbliğatçı və təşkilatçıları kimi 35 toplam sayda inzibati qaydada həbs olunub. Onların bir hissəsi azadlığa çıxsa da, belə şəxsən mən və Nizat Abdulların azadlığa çıxdığı gün 2 cəfəs, 3 cəfəs həbs olmuşdur. Bakıda 2 və Şamaxı rayon sədri cəfəsi 3. Və dünən də partiyamızın Gənclər Təşkilatının sədri Rəsulzadə Hidayət, Mahir Rüstəmli, iki gəncimiz partiyanın əsas təşkilatçılarından Gənclər Komitəsinin
15 sutka müddətində həbs olundular. Onlar Sumqayıt şəhər məhkəməsində dəfəçi dostlarının apellyasiya məhkəməsində iştirak edildi. Konkret desək, Zahir Məmmədlinin apellyasiyasında iştirak edirdilər və onları məhkəmə zalına götürüb aparıblar. Həbs, inzibati həmən analoji maddənin həbs ediblər. Burada məqsəd nədir? Soruşa bilərik, miting hələ elan olunmayıb. Nədir burada hakimiyyətin məqsədi? Aydındır ki, hakimiyyət çalışır ki, xalqda həmən o mənim üçün statistikanın, rəqəmin, norma, kvotanın bir önəmi yoxdur. Mən istədiyim qədər həbs edə bilər. Bu mesajı vermək istəyir hakimiyyət gənclərə və ümumiyyətlə bütün xalqa. Burada xüsusilə mən qeyd edeyim ki, Gənclər Komitəsində bir, mən düşünmürəm ki, bir mesaj var burada. Biz onsuz da öz bəyan eləmişik ki, hamımız tutsaz belə, ya da 2-3 nəfərimiz qalsa belə bu iş davam eləyəcək. Hamımızı təcrid eləsəz də, bir dənə bir təkcə Əli bəy sədrimiz qalsa belə, o da həbs olunsa belə, bu proses davam eləyəcək, xalqımıza biz inanırıq. Amma ki, burada xalqa bir yenidən bir cəhdlər var ki, bəlkə mən qalaqların sayını artırsam, müəyyən qədər ikinci mitingdə bir qorxu, bir narahatlıq yaranar, birincidə olduğu qədər təbliğatçılığa can yandırmaz xalq. Ona çalışırlar, hansı ki, bu taktika heç özləri inanmır. Mən öncəki yayımlarda da bunu qeyd eləmişdim ki, özləri də inanmadığı, uğurla, effektlə nəticələnəcəyinə inanmadığı bir taktika seçib hakimiyyət bu dəfə. Ki, mən həmişə 3-5, 6-7 nəfər tuturdum, indi 35-40 doğru gedir. Bu yeni bir situasiyadır. Məqsəd burada xalq hərəkatının qarşısını almaqdan gedir və hətta 100-ə qədər gedib çıxa bilər. Bu gözlənilən açılır. Bu rəqəm şişə bilər, böyüyə bilər həbslərin sayı. Bu mümkün yaranacaq xalq hərəkatının qarşısını almaqdır məqsəd. Burada artıq ola bilər ki, xüsusilə gənc fəal partizdə olmayanlar da dəfə istəyə bilərlər. Kameranı düzəldim. Əziz dostlar, çox xahiş edirəm yayımı paylaşın öz dostlarınızla olduğunuz qruplarda, WhatsApp-da və müzakirələrdə də iştirak edin. Emin bəy, xatırladım ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasi heyətinin üzvüdür. Eyni zamanda partiyanın gənclər qanadına rəhbərlik edir. Mitingdən əvvəl də məhz bunun təşkilatçı fəaliyyətinə görə həbs olunmuşdu. Biz bu canlı yayında nəinki keçən mitingi və ona qədər olan prosesləri müzakirə edəcəyik. Eyni zamanda birazdan biz gözlənilən qarşıda hamımızın gözlədiyi mitinglər barəsində və orada gənclərin rolu ilə bağlı eminlə müzakirəmiz olacaq. Yəni, buyur. Hə, deməli, bu mərhələdə onu qeyd eləmək istəyirəm ki, ola bilər ki, hakimiyyət baxar ki, təkcə partiya fəalları yox, partiyadan kənar, partiya mənsubiyyət daşımayan, amma oradan da partiya fəalı kimi canpəşanlıq eləyən gənclər də hədəfdə ola bilər. Yəni, bu mümkündür. Amma ki, bu, hələ ki, praktikada qeydə alınmayıb, əsasən hakimiyyətin güc strukturları asan bir yolla hədəfə çatsınlar. Asan olaraq üçün nədir? Dəfəslərin qaldığı yer, telefon nömrələri, qeydiyyatlar, hər şey məlumdur bunlara. Onu da özlərin səhətinə salmadan, əsasən, elə bizləri rahatlıqla götürməklə öz işlərin profilaktik tədbirləri icra eləmiş kimi görünməyə çalışırlar. Ona görə demək istəyirəm ki, ola bilər ki, kənar fəallar da bu hədəfə tuş gələ bilər müəyyən bir mərhələ, biz artıq hərəkət başlatacağımız mərhələdə. Onda da ki, heç bir narahatlıq əsası yoxdur. Ümumiyyətlə, bu xalq, biz həmişə demişik ki, hər şeyə hazır olduğunu bəyan edəndə və yaxud onu göstərəndə qələbəyə nail olacaq. Çünki 9 milyonun, 10 milyonun yükünü 10 minlər daşımaqla xilas edilmək mümkün deyil. Biz dəfələrlə bu barədə danışmışıq, hamımız müxalifətçilər olaraq. Biz də bunun altıncı zırıq testiyiz. Yəni, xalqımız hər şey hazır olmalıdır. Amma bu mərhələdə hələ ki, o qeydə alınmayıb ki, xalqdan da fəallar tutulsun, məhrumiyyətlər yaşansın. Amma təbii ki, o olunmayıb, başqa yolla çalışırlar. Zənglərə yer ayrılır, müəyyən bir hədər zənglərə olunmayıb. Yəni, izləyicilərimiz üçün bir daha aydınlaşdırdıq ki, əziz dostlar, Emin bəy, həm mitingdən əvvəl, həm də mitingdən sonra bu Bakıdakı o məşhur Binəqədi təcridxanasında olub. Biz öyrənirik ki, nə mitingdən əvvəl, nə mitingdən sonra cəbhəçilərdən kənar o fəal əhalidən həbslər olmayıb. Hakimiyyət o fəal insanları müxtəlif formalarına qorxutmaq istəyir, amma bizim ortada bir faktımız var ki, hələ ki, bizim fəal vətəndaşlarının həbsi filanı yoxdur, ona görə qorxu da əbəsdir. Hərçənd Emin bəy də yaxşı dedi ki, biz əgər ölkəmizin, millətimizin azadlığın gözü almışsa, burada sutqalı həbslər və yaxud da azadlıqdan məhrum etmə o dərəcədə əhəmiyyət daşımır. Azərbaycan özü böyük bir məhbusxanaya çevrilibsə, burada bir aylıq, iki aylıq, bir illik həbslər mövzu deyil. Yəni, bəs bu həbslərin
cəbhəçilərə, yəni ümumi sənin tanıdığın gənclərə reaksiyası necədir? Yəni mən əlbəttə ki sən dedin ki, bu bizə təsir eləmir filan və bunları mən bilirəm. Amma səmimi desəm, mən istərdim ki səmimi vəziyyəti bilək ki, heç olubmu ki bu proseslərdən qorxaraq çəkinən, ehtiyatlanan və yaxud desin ki, mənə icazə verin, mən biraz başqa işlərlə məşğul olum, sonra sizlə yenə məşğul bu yolu davam edərəm. Belə üzvlər olubmu? Belə üzvlər var mı? Səmimi şəkildə məlumat verim ki sizə və izləyicilərimizə, əgər belə bir hal baş verərsə, fərqi yoxdur, həmən şəxs partiya üzvüdür, yoxsa xalqın fəal nümayəndəsidir. Biz bunu tam normal və tam səmimi şəkildə qəbul edib həmən şəxslərə, fəallara şərait yaratmağa hazırıq ki, bəli, sən bu mərhələdə, əgər istəyirsənsə kənarda qalmaq, bura qədər sən bacardığını etdin, bu mərhələdən sonra artıq sənin gücün yetmir. Biz o insanlara, onların fikrini hörmətlə yanaşmağa hazırıq. Amma ki, bu hadisə hələ ki baş verməyib, gənclər dediyim kimi həbs olunmayan gənclər artıq həbs olunmaq növbəsində durmağa hazırlaşır ki, artıq Azərbaycan xalqı oyanış mərhələsindədirsə, Azərbaycan bu rejimdən xilası tezləşibsə, nəyə görə mən bu mərhələdə çox olmasa rüsvətkarlıq həbsləri almamış qələbəyə atlayacağım. Bax, belə bir situasiyadır. Yəni, hakimiyyət bunu gözəl başa düşür və düşməyibsə, düşsün ki, bizi nə sutqa, nə cinayət məsuliyyətinə cəlb eləmək, nə başqa məlumiyyətlərlə şəxsən bizi Mahamın adından hələ ki danışa bilərim, çünki belə bir fakt qeydə alınmıyor. Mümkün deyil. Amma olacaqsa belə, biz bu insanlara hörmətlə yanaşacağız. Çünki hər kəs özü qəbul edir və necə deyərlər, hansı mərhələyə qədər fədakarlıq eləyəcəyin özü müəyyənləşdirməlidir. Heç bir diqqətə ilə, heç bir təsirlə sən heç kim qəhrəman mübariz eləyə bilmərsən. Sən insanlara təsir edə bilmərsən, gəl bu yolu mən gedirəm. Burada hər şey var, ölüm riski də var, işdən çıxarılma var, həbsxana var, amma sən mənimlə bərabər gəlməsən, biz sənə bir necə qınağa düş gətirəcək səni, sən xalqın gözündən düşəcəksən, partiyanın gözündən düşəcəksən. Belə bir şey olmayıb, ola da bilməz. Amma dediyim kimi, şükürlər olsun ki, cəbhəçilər möhkəmdirlər, gənclər ayaqdadır. Necə ayaqda olmamaq olar ki, son mitingin yarısından çoxu gənclik olub. Bax, siz yəqin izləmişsiniz YouTube-da, mən gənclərlə də digər parti mənsubə daşınmayan gənclərlə də maraqlanmışam, soraq eləmişəm, necə olub iştirak. Gənclər hakimiyyətin narahat edən əsas faktorlardan biri mitingin coşqulu hissəsini təşkil edən kəsiminin gənclər olmasıdır. Bu da yeni bir situasiyadır. Azərbaycan hakimiyyətinin son günlər gənclər siyasətinə xüsusi yer ayrılmasının kökündə bu faktor dayanır. Bununla qeyd eləməliyik ki, gənclik artıq ayaqdadır. Instagram üzərindən minlərlə gənc, Facebook üzərindən, YouTube üzərindən 10 mindən artıq gənc son mitingdə iştirak edir. Bəs demək, bəl, bu ictimai fəallıq ki görürük, sən də qeyd edirsən, sosial şəbəkələrdə, real həyatda. Bu partiyanın boy artımına necə təsir göstərir? Yeni qoşulan insanlar, gənclər var mı bu ərəfədə, bu xalqın yeni oyanışı dediyimiz mərhələdə? Məlumat verəcəm o barədə. Demək ki, biz gəncliyimizi ayaqda olduğu bir mərhələdə onları tək yalnız buraxa bilmərik. Biz onlara çiğin-çiğinə, biz illərdir elə gənclər komitəsi olaraq xalqımızın gənc təbəqəsi ilə bir yerdə çiğin-çiğinə çalışmağa, nail olmağa çalışmışıq ki, mübarizədə bir yerdə olaq. İndi o mərhələ yetişmişkən, yetişməkdə olduğu bir məqamda biz onları tək qoya bilmərik. Əksinə daha həvəsdən bizim məqsədimizə nail olduğumuzu gördüyümüz bir məqamda biz qruqdan düşə bilmərik. Müəyyən bir təzyiqlərini, hədələrdən geri çəkilə bilmərik və mübarizəyə var gözümüzlə davam edirik. Qələbəmiz yaxındadır, biz buna inanırıq. Və dediyiniz kimi gənclər son günlərdə mitinqdən sonra və partiyalaşma xəttini də biz artıq mən belə deyək ki, faktı qeydə alınmalı. Sizin sualınızı cavab olaraq mən dəqiq rəqəmi yaxın günlərdə elan edəcəm. Məndə var məlumat, amma yaxın günlərdə daha ətraflı, daha geniş bir məlumat hazırlayıb xalqa çatdıracaq ki, son günlərin statistikası necədir, nə qədər gənc, nə qədər xalqımızın nümayəndəsi partiya AXCP-yə qoşulub, söhbət yüzlərdən gedir, məlumat deyim, təxmini biraz ki, söhbət yüzlərdən gedir ki, miting ərəfəsi və mitingdən sonra xalq cəbhəsində qoşulmaq üçün müraciət ediblər. Biz həmən şəxslərə təşəkkür edirik, mübarizənin doğru nüvanı seçdiyinə görə minnətdarıq və inanırıq ki,
biz bir yerdə bu labüd qələbəni daha tezləşdirəcəyik və biz həmin şəxslərlə ən qısa zamanda əlaqə keçəcəyik. Birisi bizim qərargahımız yoxdur, bizim işimizə əslində müəyyən qədər ləngidən faktorlardan biridir bu, biz qərargahsız fəaliyyət göstərirəm, amma biz mümkünsüzlüyü həmişə mümkün eləməyə çalışmışıq. Onu inanıram ki, ümid edirəm ki, həmin şəxslər bizdən incinməyəcəklər ki, biz haradasa bir neçə gün çatdırmaq fiziki olaraq zəng eləməyə, əlaqə yaratmağa, amma yaxın gündəliyimizdə, yaxın günlərdə ki, həmin yüzlərlə şəxslə biz ən qısa zamanda əlaqə saxlayaq və görüşməyə nail olaq və növbəti mitinqə kimi əminəm ki, bu say xeyli dərəcədə artacaq. Yəni, bu həbslərlə bağlı sonuncu sualımı verim, sonra keçərik növbəti suallarımıza. Xalq cəbhəsinin gənc funksionerlərindən Aqil Əli Məhərrəmli məhkəmə prosesində bir məqam üzə çıxdı ki, saxlanma yerində, yəni Aqil əvvəlcə sutkalıq həbs olunub, saxlanma yerində gəlib hakimiyyət nümayəndələri ona separatizm təklif ediblər, yəni təslim olmağı, hakimiyyətə işləməyi və ona yaxşı kariyera vəd olunub və s. Belə hallar sizin bu həbs dönəminizdə də müşahidə olunmadı ki, yəni gəlsinlər, desinlər ki, bu yoldan çəkilin, daşının və s. Bəli, məhkəmə gedişində belə halların baş verdiyi qeydə alındı, amma biz bu haqda ümumiyyətlə belə şeylər çox olur, çox bilməksiz. Xalqımız da bu məlumat, bu hakimiyyətin bu tip neytrallaşdırma, mübarizədən çəkindirmə üsullarının olduğunu xalqımız bilir. Biz bu barədə vaxtaşı danışmaya ehtiyac bilmirik, ehtiyac bilməmişik ki, yeri hətta bilməmişik ki, hakimiyyət filan qanadı bizə, mübarizəni çəkindirmək üçün filan hədənini elədi, filan təklif elədi, filan kariyerini elədi. Bu hallar olur. Bilməlisinizsə, hər kəs olur. Mübarizənin önündə olanlara xüsusi münasibətləri olur. Bilməlisinizsə, biləsiz xalqımız doğrudan da başa düşməlidir ki, bu insanlar böyük imtinalar bahasına bu mübarizəni, bu mübarizə ocağını qoruyub saxlamağa nail olublar və əslində hakimiyyəti qızıqlandıran, əsəbləşdirən budur ki, istədiklərinə nail ola bilmirlər. Başa düşmürlər ki, bu insanlar mübarizə gətirən hər hansı bir maddi maraqlar deyil, hər hansı bir, necə deyərlər, komfortlu həyat deyil. Bu insanları bu yola gətirən, mübarizənin önünə gətirən ləyaqətli həyat uğrunu yaşamaq istəyirlər. Vətəndaşlıq borcudur. Xalqını sevməyidir, vətəni sevməyidir, vətənpərvərlik hissinin daha üstün gəlməkdir ona. Yəni ki, buna hakimiyyət başa düşmür və sanki bir qisasçılıq hissini alışıb yana ki, niyə bu insanları biz sındıra bilmirik, əyə bilmirik. Ən müxtəlif yolları yoxluyurlar və deyirlər ki, bəlkə biz bu təklif eləsək, bu yolu seçsək, sındıra bilərik, yoldan çıxada bilərik. Əslində, xalqın mübariz övladlarını sındırmağa çalışmaq bu heç kimə başucalığı gətirməz. Yəni, biz müharibə şəraitindəyik, bizim böyük xalq olaraq arzularımız var, sən bu xalqın ən uca ləyaqətli övladlarını da sən gətir belə deyək, müxtəlif təkliflərlə sındırmağa çalış, alçatmağa çalış, onun maddi mənəvi maddi belə deyək ki, çətinliklərindən sui-istifadə edib sən onu alçatmağa çalış, müəyyən təkliflərlə və yaxud da onu fiziki işgəncələrlə sındırmağa çalış, yəni bu heç kimə başucalığa gətirməz, hakimiyyət qisasçılıq taktikasından yolundan vaz keçməlidir. Gənclər, bu tip gənclərlə fəxr eləməlidir əslində bu hakimiyyət ki, bizim Azərbaycanın təməmmüsü vətənini sevən gəncləri var. Doğrudur. Və yaxud da bütün nəslin nümayəndələri var. Təkcə gənclərə şamil eləmək düzgün olmazdı məncə. Doğru. Bir yaxşı söz var idi. Mən ola bilər ki, onu olduğu kimi xatırlamayayım. Yəqin ki, izləyicilərdən bilən olacaq, bilən olanlar varsa şərh bölməsinə yazsın. Müdriklərdən biri deyirdi ki, o şeyə söykən ki, onun müqaviməti var. Yəni, müqaviməti var. Müqaviməti olan bir şeyə söykənərlər. Dövlət də, cəmiyyət də müqaviməti olan insanlara söykənir. Yəni, bu müxalifətçilər də, bu mübarizə aparan insanlar da dövlətin, cəmiyyətin, müqavimətin təşkil edən sütunlardır. Onları sıradan çıxartmaqla Azərbaycan hakimiyyəti düşünməsin ki, təkcə öz rəqiblərini sıradan çıxartır. Eyni zamanda cəmiyyətimizin, dövlətimizin immun sistemi dağıdır, müqavimətin dağıdır. Azca düşüncələri varsa bunu qiymətləndirməlidir. Və mən istərdim ki, növbəti mitinglər barəsində müzakirələr keçək. Mən izləyirəm, cəbhəçi gənclər 3+1 aksiyasına başlayıblar. Bu qəbildən şərtlər yazılır. Bu barədə bir məlumat verin ki, bu 3+1 nədir? Bunun mitinglərlə nə bağlılığı var? Dəqiqləşdirək ki, 1+3 kampaniyası
Cəbhəsi gənclərdən Gedir Əziz kimi gəlib. Burada məqsəd mitingə gələcək hər bir kəsin özü ilə bərabər azı 3 nəfərin gətirməsi. Bir nəfər, yəni özü ilə əlavə 3 nəfər də gəlirsin. Bəli, özü ilə bərabər maksimum 3 nəfər gətirməsi ilə biz meydanı sonuncu kütləvilikdən azı 3 dəfə, 2-3 dəfə daha böyüməyinə nail ola bilərik. Məqsədə bundan ibarətdir. Çox daha müsbət qarşılandı cəmiyyətin və siyasi sferanın bütün kəsimləri bu kampaniya qoşulmaqdadırlar. Biz sevinirik buna görə, təşəkkür edirik hər birinə. Çalışacaq daha geniş çevrələrə çıxaq. Daha geniş çevrələr qoşulsun bu kampaniyaya ki, meydana heç kəs tək gəlməsin. Öz ailə üzvləri ilə, yaxın dostları ilə, çevrəsi ilə gəlsin ki, ümumiyyətlə bu mərhələ çox asandır. Açığı əvvəlki illərlə müqayisədə, dövrlərlə müqayisədə bu dəfə meydana tək gəlməmək çox asandır. Daha heç kimə xahişlə, minnətlə, mən ölümlə meydan gətirmək əvvəla bu ehtiyac qalmayacaq. Ehtiyac qalmayacaq. Mümkünsüz, çünki xalq özü seçməlidir. Mən nəyə görə gedirəm? Gedirəmsə gedirəm, getmirəmsə getmirəm. Heç kimə də xahiş etməyə ehtiyac yoxdur bu məsələdə. Amma ki, demək istəyirəm ki, asan olacaq dəvət eləmək sadəcə. Asan olacaq, çünki ilk miting bütün ölkəyə, bütün demək olar ki, hətta nəinki ölkə, ölkə hüdudlarından kənara da pozitiv bir enerji sirayət edə bildi ki, deyəsən, nəhayət biz bu rejimdən xilas olmağa çatırıq axı. Yəni, belə bir fikir nəhayət ki, ölkəyə hakim oldu və 9-10 milyon izləyici ilk mitingi izləyib. Təkcə, dediyim kimi, mən bir yayını qeyd eləmişəm, Əli bəyin son mitingə icazə verilməməsi 20 ayın, yəni 25-i, 26-sına icazə verilməyəcəyi ilə bağlı 25-i çıxdığı yayıma mitingə gəlməyin, razılıq verilmədi və bizdən xəbər gözləyir. Yayımına bir gecədə 500 min adam baxıb. Bu heç vaxt mən şəxsən görməmişəm. Bunu ola bilər əvvəlki illərdə ümumiyyət sosial şəbəkə olmadığı üçün televiziya imkanı müxalifə nesb olmayıb bir geniş mənada. Mümkün, demək olar ki, tarixdə bu olmayıb. Bir gecədə 500 min insan Əli bəydən xəbər gözləyir ki, sabah mitingə gələn yoxsa yox. Yəni bu mərhələdə heç vaxt olmayıb. Doğrudan hakimiyyət öz aləmlərində düzgün qərar verirlər. İnqilabi situasiyanın qarşısını aldılar bəlkə də ki, 26-sına icazə vermədilər. Yəni, həqiqətən də xalq böyük coşqu ilə hazırlaşırdı mitingə. İndi növbəti mitingin, mən onu da qeyd eləmək istəyirdim ki, biraz geniş danışdıq. 1 plus 3 kampaniyası əslində bu mərhələdə çox asandır. Bizi dinləyən hər kəs, gənclərimizin başlattığı bu kampaniya qoşulsunlar, öz ətraflarını indidən hazırlıq görsünlər ki, mitingin vaxtı elan olunanda onlar üçün çətinlik çəkilməsin, rahat şəkildə özləri ilə bərabər az 3 nəfəri, yaxşı olsa, yaxşı halda 10 nəfər, 20 nəfər. Amma minimum 3 nəfərdən gəlsinlər ki, həmin o həddə hədəflədiyimiz rəqəmə çata bilək. İndi mitingin vaxtı ilə bağlı yəqin soruşur cəmiyyətimiz, nə vaxt olacaq, necə olacaq bu. Bəli, açığı... sən biraz zəhmət olmasa kameranı arxaya elə, biz sənin sifəti tam görək. Çox yox, çox irəli arxaya getdim. Biraz yönə dön, zəhmət olmasa, biraz yox. Biraz yox. Yəni, mən... Necə? Qəşəng. Mən açığı bu təşəbbüsü dəstəkləyirəm, bəyənirəm. Amma bir tərəfdən də tənqid etmək istəyirəm nəyə görə? Məncə cəbhəçilər bu kampaniya ilə özlərini biraz yormuş olur. O baxımdan ki, artıq cəmiyyət elə bir həddədir ki, ona təbliğ etməyə ehtiyac qalmır. Cəmiyyət sizdən onu gözləyir ki, ehtiyac qalmır. Bəli, məncə izləyicilər də burada şərh yerində yaza bilərlər ki, kimisə artıq inandırmağa ehtiyac qalıb ki, mitingə getmək lazımdır. Artıq kimyəsə demək lazımdır ki, özü ilə dostu, tanışı, ailə üzvləri də miting aparır. Məncə bu məsələni sizlər böyük fədakarlıqla, əziyyətlə bu mübarizənin bu etapın həll edib bağladınız. İndi növbəti məsələ mitinglərdir. Mitinglər nə vaxt olacaq? Mən bilirəm, Əli bəyin bu barədə dünən yayımda dedikləri var. Və o mitinglərə insanlar necə hazırlaşmalıdır? Çünki bu miting mövzusu yəqin ki, sən də izləyirsən, çox həssas mövzudur. Bəzi insanlar da istəyir ki, bu mövzu ilə aranı qarışdırsın və yaxud da cəmiyyətin, diqqətin tamam başqa istiqamətə cəlb eləsin. İnsanların hamısının ağzını da yummaq olmaz, amma siz bir təşkilatsınız, məsuliyyətini daşıyırsınız. İstər mitingin təşkil olunmasında, istər oradakı çıxışlarda, istər orada siyasi mesajların verilməsində. Yəqin ki, diqqətli izləyicilər də, siyasi prosesə bələd olanlar da bilməlidir ki, siyasi partiyaların, şəxslərin həvəskar bu məsələlərə yanaşmağa haqqı yoxdur. Amma cəmiyyətin də bir intizar var, onlar da təbii ki, maraqlanırlar, soruşurlar.
və sən də bir partiyanın rəhbərliyində təmsil olunan insan kimi fürsət düşübərlə de ki, insanlar nə vaxtı gözləsinlər və o gözləmə müddətində nə eləməlidirlər, o barədə bildir. Deməli, sağ olun. Deməli, mitingin, mən onu öncə deyim ki, nə hansı günə təyin olunmalı, neçə gün sonra, neçə həftəyə sonra təyin olunmalı bizim nə əhval-ruhiyyəmizə təsir eləməlidir, nə də müzakirənin əsas mövzusu olmamalı, mən belə düşünürəm. Biz oturub hazırlığımızı davam etdirməliyik. Mitingin təşkilatçıları təbii ki, daha yaxşı bilirlər ki, bu mitingi biraz tez təşkil eləmək, tez elan eləmək daha effektiv olar kütləvi baxımından, yoxsa biraz gec. Hər halda onlar daha bizdən yaxşı bilirlər, amma bunu hamı çətin bir məsələ də deyil ki. Əlbəttə ki, ovqat yüksək olmuşkən, hamımız deyirik ki, ən qısa zamanda növbəti miting elan olsun, elə deyilmi? O baxımdan biz onu müzakirə məncə çıxarmamalıyıq. Biz, bəli, sizin dediyiniz kimi, mitingin təşkilatçılığı ilə bağlı. Necə hazırlaşacağımızı biz danışmalıyıq və növbəti mitingdə hədəflərimizi müəyyənləşdirməliyik. Vaxtı ilə bağlı, Ali Bəy dediyi kimi, dünən canlı yayımda qeyd elədi ki, sayılı günlər qalıb, Milli Şurada son müzakirələr gedir artıq, indi müzakirələrdən sonra elan olacaq vaxtı və biz hamılıqla təbliğ edəcəyik ki, filan tarixdə miting var. Təşkili ilə bağlı da ki, Natiq Bəy, bilirsiniz ki, miting təşkil eləmək asan məsələ deyil. Burada həm fiziki, həm maddi imkanlar adekvat olmalıdır mərhələyə, prosesə. Təbii ki, biz böyük 10 minlərin, həmişə 10 min ətrafında miting təşkil edirdik. Bu, bizim üçün həm asan idi, həm çətin idi. Çətin idi ona görə ki, xalq hələ ki, qoşulmaq qərarını tam olaraq verməmiş. Düzdür mü? Çətin bu baxımdan. Asan indi isə asandır o baxımdan ki, xalq qoşulmaq mərhələsində bu proseslərə. Amma, bəli, dediyiniz kimi, meydanları idarələnmək bizim üçün əlavə bir məsuliyyət yaradır. Həm də təşkilatçılığına bağlı çətinliklərdən biri də odur ki, biraz bizim birisi əlqolumuz bağlıdır. Biz insanlarla real görüşə bilmirik. Biz rayon şöbələrimizin izlaslarını keçirə bilmirik. Bizim maddi resurslarımız imkan vermir ki, biz regionlardan məsələn, imkanı olmaq, maddi imkanı olmayıb, gələ bilməyənlər ki, var, onları kömək eləyək. Yəni, bu tip bizim çətinliyimiz həmiş olub, bundan sonra da olacaq. Bu məsələdə xalqımız ayaqda olmalıdır, bizə kömək eləməlidir. Bilməlidir ki, biz onlarla şəxsən görüşməyə imkanımız olmaya bilər. Amma, və yaxud şəxsən yazışa da bilmək. Amma, haradasa gördülərsə ki, mitingin tarixi artıq elan olunub, Əli Kərimli, Cəmil Həsənli, digər partiya fəalları, Milli Şuran, digər rəhbərin təmsil olunan şəxslər ziyalı elan edibsə, dərhal həmən xəbəri ətrafı ilə bölüşməlidir. Və yaxud, mövzu da olduğu sosial şəbəkədə status yazıb çağırış eləməlidir. Çağırış gedən yerdə iki kəlmə rəy ilə həmən statusu gücləndirməlidir ki, ictimai rəy yaransın. Bax, sonuncu mitingdə uzanıldı. İctimai rəyin güclü olması, hamının hədəfdən çıxış eləməsi, heç kimin daha anti-miting olqatının olmaması. Bax, əvvəlki mərhələlərdə nə qədər adamlar çıxırdı ortaya, mitingin gözdən salır. Pozdurum. Mitingin nə dəyişəcək, məhsulda nə dəyişəcək, məhsul həm yer deyil, razılaşdırılmış mitingin nə dəyişəcək, söhbətləri açığı xeyri dərəcədə işin ziyan vurur. Artıq zaman keçdikcə, biz dəfələrlə təsdiqlədikcə ki, elə məhz bu qaydada biz dinç və məkanın harada olmağına asılı olmayaraq, biz toplaşsaq kütləvi effekt olacaq. Bunu inandırdıq insanlara, xalqımız da bizə eşitdi, nəhayət ki, gəldi. İndi bu dəfə də bu müzakirədə anti-miting əhval-ruhiyyəsi yoxdur, bu da işin digər plus tərəfidir. Ona görə də təbliğat işlər, mən inanıram ki, asan gedəcək. Sadəcə xalqımız eşitdiyi anlam bütün ətrafına təbliğat aparsın və deməsin heç kim ki, tək mənim getirəmə nə dəyişəcək və yaxud da kim gələcək görə. Biz burada heç kimi hakimiyyətə gətirmirik. Bizim məqsədimiz nəhayət xalqı meydanlarda doldurmaq və hakimiyyəti göstərmək ki, sənin düşündüyü kimi deyil. Biz xalq olaraq mövcuduq, ayaqdayıq. Sən bizi saymaya bilərsən, 25 il bizi saymamısın, amma indi biz o əzmdəyik ki, sən bizi sayasan. Biz özümüzü saydırmaq əzmindəyik. Təşəkkür edirəm. Biraz da zəhmət olmasa geri otur ekrana tam yerləşməyin üçün. Əziz izləyicilər, çox xahiş edirəm. Yayını paylaşın dostlarınızla. Ona görə də ola bilər bizim izləyicilər. Texniki məsələlər bizim həmişə problemimiz olaraq qalır. Bundan yəqin ki, izləyicilərimiz bizi başa düşür, canlı yayının geçişində xüsusən belə şeylər olur. Emin Bey, mən istərdim ki, ümumi ölkədə bu mitingdən sonra hakimiyyətin tutduğu dəsti xətlə bağlı da bir neçə sual verim.
Bildiyin kimi 19-cu mitinqindən sonra Azərbaycan hakimiyyəti ictimai rəyi ələ almaqdan ötürü müəyyən addımlar atır. Şəhid ailələri ilə görüş, şəhid ailələrinə nəhayət kompensasiyasının verilməsi, ölkə başçısının artıq rayonlara səfər edəndə gedib orada Bakıdan apardığı adamlarla görüşməsi yox, xalqın nümayəndələri ilə görüşməsi və s. Və bu yaxınlarda da dedilər ki, sosial şəbəkələrdə ictimai rəyi öyrənməkdən ötürü bir qrup da yaradıblar. Bəziləri bunu hökumətin islahata başlaması kimi təqdim edir və təqdir edirlər. Azərbaycan Xalq Cəbhəsinin və sənin bir gənclərin lideri olaraq bu məsələyə münasibəti öyrənmək istərdim. Azərbaycan hökuməti doğrudan mı artıb islahatlar yönünə qədəm qoydu və biz bunu alqışlamalıyıq? Təəssüflə qeyd eləməliyik ki, belə bir hal təəssüf yoxdur. Kaş ki olaydı, kaş ki olaydı. Amma ortada olan fakt heç imitasiya deyil, heç göz pərdələmə də deyil. Bu heç bir şeydir, bu edilənlər. Sadəcə vaxt tutma cəhdləridir. Vaxt tutmaq cəhdləridir ki, növbəti mitingin bilirlər ki, gec-tez elan olunacaq və hakimiyyət növbəti mitingə razılıq verməyə məcbur olacaq və sanki bir profilaktik tədbir həmişə cəhbəslərlə girdilər, təşkilatçılarla, əsas adamlarla. İndi xalqla həmin iş aparırlar sanki. Baxın, əvvəllər indi yanaşma tərzini dəyişiblər. İndi mən detallara toxunmayacağım. İndi hamı hər şey bilir ki, hakimiyyət hansı güzəştlərə bənzər addımlar atır, nə bilim, onu eləyəcək, bunu eləyəcək. Amma mən ciddi uğurlarda oldu ki, şəhər dairələrin sahib məndirən kimi hakimiyyət mitingdən sonra qəbul elədi, Mehman Hüseynovundan bağlı ikinci zinarışın ixtam verildi, biznesmenlər qəbul elədi, gömrükdə müəyyən güzəştlər gedəcəyini vəd elədi və s. Yəni, bunlar hamısını hamı bilir. Amma ümumi mən deyəcəm ki, mənim qəbul elədi ki, bu nə deməkdir? Hakimiyyət növbəti mitingə kimi dediyim ki, vaxt tutmağa çalışır və profilaktik işi xalq üzərində aparır, istəyirlər ki, xalqı hər hansı bir yolla biraz razı salsın. Bilirlər ki, bizim xalq təəssüf ki, mən bunu qeyd eləməliyəm ki, biraz nisbətən unudur istəyikləri. Bizim humanizmimizə bağlıyırıq. Biz amma ki, unutmaq olmaz. Hakimiyyət düşünür ki, yenə bir balaca xalqa yaxın gedəcəm, elə bir görüntü yaradacam və xalq mənim indi deyək ki, 25 ildə etdiyim pisliyi unutacaq. Və yaxud da ümid yaradacaq ondakı. Artıq deyəsən, nəhayət ki, bu insanlar xalqı düşünməyə başlayıb. Biraz da gözləyək, bəlkə bir daha da yaxşı olacaq. Daha da ağıllanıblar bunlar. Amma mən şəxsən ictimai rəyi izləyən adamlardan biri kimi sizi izləyirsiniz. Belə bir kiminsə belə bir məsələyə bu cür yanaşdığı mən görmədim. Hamı gülüşlə yanaşır, hamı qeyd edir ki, 25 ildə nə oldu? Sən bu mitingdən sonra qapıya da düşdü. 25 ildir və yaxud şəhid ailələri neçə aylardır aksiya edirlər, özlərini həlak edirlər ki, bizim nə oldu sənin qərarın 25 ildən sonra qampu qərarını verdi, onu da düzgün icra eləmişsin, nə oldu? Mitingdən sonra yadlara düşdü, belə bir aksiya keçirilmiş və qərar icra olunmurmuş. Yəni, hamı bunu başa düşür, hamı bilir ki, burada bir oyun gedir, hakimiyyət çalışır ki, izdihamın, xalqın meydanlara çıxmağının nisbətin qarşısını alsın və hakimiyyətin yuxarı təbəqəsində, elitasında da müzakirə gedir ki, bəlkə bir neçə min buradan oradan qopardarıq, bir neçə min hər birinə zəng eləməklə qorxudub qopardarıq həmin meydandan, bir neçə minə iş təklif eləyərik, bəlkə bu yolla qopdular mübarizədən. Yəni, hər tərəfdən sanki bir iş aparılır ki, sanki yox, sözün əsl mənasında bir iş aparılır ki, prosesin qarşısını alsınlar. Amma düşünmürlər, səhv hesabladıqları odur ki, xalq daha da bundan ruhlanır. Xalq gördükcə ki, o meydanda olanda, gücdə olanda sayılır, qarşı tərəf açıq şəkildə qorxu keçirdir və o niyə də daha da əzimlə meydanlara çıxmasın ki? Çox doğrudur, razıyam. Yəni, əslində bu məsələni mən biraz müsbətə yozuram o baxımdan ki, hökumət bəli bu işləri imitasiya üçün görür, amma xalq da dərk eləyir ki, deməli, meydanda olanda, bizim indi sonuncu mitingdə 20-25 min adam olub, bu da olsun ümumi əhalinin 0,5%. Deməli, 0,5% ictimai rəy yumruğun bir yerə qoyub tələb səsləndirəndə hökumət imitasiyon işlərə gedirsə, deməli, o meydanlarda 2% olsa, daha ciddi işlər görməyə məcbur olar, istəməsə belə. Öz qəlbindən, öz iradəsi olmasa belə, buna yetməyə məcbur olar. Bəli, düz qeyd edirsiniz. Siz yəqin ki, müşahidə elədiniz ki, artıq hökumət yönlü deputat artıq təklif edir hakimiyyətə ki,
kredit əhalinin kredi borclarını, dollarla olan kreditlərini güzəştlərə girsin. Ha, yeri gəlmişkən Milli Şuranın rəhbəri Cəmil Həsənli keçən həftə mənlə müsahibəsində dedi ki, Milli Şuranın növbəti mitingində tələblərdən başlıcası kreditlər olacaq. İndi hakimiyyət bilir ki, ora 50 min, 100 min gəlsə, məcbur olub bu tələbi yerinə yetirəcək. İndi hadisələri qabaqlayıb öz adına çıxartmağa çalışır ki, bəli, bunu heç kim yox, mən istədim elədiyim. Xalqı mən düşündüm elədim. İkinci miting olmadan. Bu belə bir eləyəcəklərsə, o bilinmir ki, o qərar verəcək yoxsa yox. Ən azı zəmin yaradıblar, təklif ediblər. Demək istəyirəm ki, doğrudan siz dediyiniz kimi 50 min, 100 min gələndə nəinki o kredit borcları silinəcək. O Əlbəy çox gözəl qeyd elədi ki, biz meydanlara bir neçə dəfə çıxsa hansı addımlar hakimiyyət ata bilər. Mən təkrar hamısını qeyd edə bilmək, qeyd etmək çatdırmasam da, orada sənədsiz evlərin sənədləşməyindən söhbət gedir. Orada gedə bilər, iş adamlarına güzəştlərdən söhbət gedə bilər. Orada ən müxtəlif belə deyək ki, gənclərin evsizlikdən əziyyət çəkən gənclərə bir evlər verilə bilər, ipotek kreditləri artırıla bilər. Yəni bütün çatışmazlıqlar dövlət tərəfindən təhsil haqqı ödənilə bilər, özəl universitetlərə də müəyyən bir tapşırıqlar verirlər ki, gəncləri çox sıxmayın, azaldın o təhsil haqqını və yaxud 17 min tələbəni qovublar, onların bərpası gündəmə gələ bilər. Yəni, bütün problemlərin həlli özümüzdən asılıdır. Biz o meydanı dolduraq yetər ki, onu görəcəksiniz ki, hakimiyyət oradan da xalqla hesablaşmağa hazırdır. Sadəcə biz onu göstərməmişik indiyə kimi. Biz indiyə kimi bir cana qalmışıq. Bu hakimiyyətin əlinə də şans vermişik ki, onlar bizim haqqımızda çox aşağı bir düşüncədə olsunlar, yuxarıdan aşağı baxsınlar. İndi vəziyyət dəyişməsi üçün əla bir fürsətlər yaranır və indi söz xalqımızın. Bilmək istərdim ki, mənim bu sualıma təkcə cəhbə funksioneri, cəhbəsi gənc lider kimi yox, həm də bir sıravi gənc olaraq cavab verəsən. Çıxışın əvvəlində sən vurğuladın ki, bu mitingdə gənclər böyük əksəriyyət təşkil edib. Və ümidləriniz də budur ki, növbəti prosesdə də gənclər daha çox olsun meydanda. Niyə Azərbaycan gəncləri olmalıdır bu etiraz aksiyalarında? Onları vadar edən, təşviq edən, bu prosesə cəlb edən, etiraza səsləyən hansı səbəblər var? Əvvəla gənclik enerji mənbəyidir, enerjili bir təbəqədir. Bütün ağır işlər fiziki olaraq biz gənclərin çiynindədir, hər baxımdan. Hər xalqın maraqları baxımından, hüquqlarımız baxımından, istifadələ, hər sferədə gənclər öz enerjisindən fürsətlənmək. Kameranıza da, əziz izləyicilər, zəhmət olmasa, siz də fürsətdən istifadə edib, yayını paylaşın. Çox xahiş edirik. Buyurun. Həm bu baxımdan vacibdir ki, bu prosesdə gənclər öndə olsun. Digər tərəfdən də gənclik bugün ən çox əzilən təbəqədir. Mən sadaladığım bir istənilən problemin ki, gənclər hansı, belə deyək, təziqlər ilə üzləşirlər Azərbaycanda. Gənclik ordusu bugün işsizlər ordusuna çevrilir. Gənclərimiz ölkədən tərk edilmək, ailəsini ölkədə qoyub, ölkədən tərk edilmək məcburiyyətində qalıb işsizlik ucubatından. Gənclərimiz təhsil haqqı ödəyə bilmədiyi üçün universitetlərdən xaric olur. İşsizlikdən ailə qura bilmirlər. Ailə quranlardan da statistikaya baxsaq nə qədər boşananlar var. Bu çox acınacaqlı bir hal dünya müqayisədə Azərbaycan nə dərəcədə boşalanandan sayı artıb gənc ailələrin. Nəyə görə? Çünki məsələ aydın, problem aydın, nədən irəli gəlir? Yəni, ən çox əzilən təbəqə kimi gənclər bu prosesin önündə olmalıdır. Və bu simvolikdir həm də ki, gənclər hərəkatı Azərbaycanın 88-ci ildə hərəkat başlayanda gənclər prosesin önündə olub. Gənclərimiz bir dəfə böyük xalq hərəkatının başlanılmasında təməl rolunu oynayıb. Bu dəfə də niyə olmasın? Bu dəfə də mən düşünürəm ki, ola bilər, meydanın 19 yanvarda 50% gənclər olub. Bizim apardığımız araşdırmaya görə 50% gənc olub, təxminən 10 min nəfər. Bizim gənclərin bilgisini, fəal gəncliyi iddia edir ki, növbəti mitingdə biz 30 min olaq. Məhsul fəlonu tam olaraq gənclər tutur. Və yəni, meydanın yarısına iddialıyıq gənclər olaraq. Belə də çıxış edə bilərəm, mən bunu qeyd edə bilərəm gəncliyi adından ki, biz çalışıb meydanın o coşkulu, o enerji təbəqəsi olan gənclər olaraq doldurmalıyıq. Biz nizamlı şəkildə o meydanı doldurmalıyıq. Biz liderlərimizin qətiyyətli qərarına hörmətlə yanaşmalıyıq və gözləməliyik. Nizam intizamla meydanı doldurub, növbəti addımlarımızla bağlı liderlərimizdən cavab gözləməliyik. O baxımdan mən gənclərimizə xüsusilə buradan çağırış edirəm ki, vaxtdır əsil mübarizənin önündə olmağa seçim eləmək vaxtıdır. Gəlin bir yerdə böyük qələbələrin ilkin
məsələlərini ataq bir yerdə, təkcə partiya üzvü olmaq vacib deyil. Biz işin böyük bir hissəsini görürük və görmüşük. İndi yerdə qalan iş artıq 100 minlərlə gəncin, ən az 10 minlərlə gəncin olmalıdır. Gəlin çiyin-çiyinə verib Azərbaycanı bütün inkişaf eləmiş xalqlar sırasında ən qısa zamanda çıxardaq və demokratiya sayəsində də bütün dünyaya örnək olaq. Emil, bu da bir sir deyir ki, biz qarşı tərəfdə bu şər rejimin tərənnüm edənlər arasında da gənclər az görmürük. Məsələn, son illərin gülməli və ağlamalı fenomeninə dönən troll ordusu, hakimiyyətin troll ordusu əksərən gənclərdən ibarətdir. Yəni, onlar qatığa qara deməklə məşğuldurlar. Bu virtual məkanda, internet məkanında, yəqin ki, real həyatda da var bunlar. Bax, bu mənzərəni necə şərh edə bilirsən? Niyə görə sənin də vurguladığın kimi ən çox ədalət həsrətində olan, ədalətin bərpası üçün özünü böyük risklərə atmalı olan gənclik hakimiyyətin qırmızı yalanlarının təbliği ilə məşğuldur, trolluq edirlər. Bax, bu insanlara sözün varsa, sən də bir gənc kimi deyil o eşitsinlər. İndi sabah bizim bu yayımın aşağısında onlar böyük əziyyət çəkəcəklər, çoxlu şərhlər yazacaqlar. O eşitsinlər onlar olan sözü. Onlar təəssüf ki, son sözünüzə cavab olaraq deyim ki, izləmirlər bizi. Onlar sadəcə hazır şablonla gəlib mətnindən yazıb gedirlər. Bir an içində gəlirlər və gözdən itirlər. Onlar bizi izləsələr, mən ümid edirəm ki, müəyyən qədər onların fikirlərinə dəyişiklik ola bilər. Amma bizim hədəfimiz heç vaxt o şəxslər olmayıb. Yəni, bizim onlara sadəcə onları xilas eləmək kimi çağırışlarımız ola bilər. Biz həm də onları xilas eləmək istəyirik. Çünki onlar əzilən təbəqənin elə bir hissəsidir. O gənclər xüsusilə cəlb olunub, o özləri bilmədən ən alçaldıcı bir işdə alət olunurlar. Azərbaycan özləri müəyyən bir manqurtlaşma mərhələsindədirlər və göstərdikləri bir fəaliyyət də manqurtlaşdırma siyasətinin tərkib hissəsidir. Xəbərlər yox. Bəli. Ona görə də biz həm də o gəncləri, onları xilas etməyə çalışırıq. Onlar nə müqabilində bunlar bu əməlləri edirlər? Onlar müəyyən bir imtiyazlar, onlar nə verir ki, həmin o yap trollarını, həmin o yapda qeydiyyatdan keçən onların təlimatları ilə, konspektləri ilə çıxış edən həmin trollar nə müqabilində edirlər? Müəyyən tələbələri müəyyən bir qiymət güzəşdiyi ilə, nə bilim, müəyyən bir 200 manat, 250 manat iş müqabilində, çoxsu yəni alçaldıcı bir cəmaniyyət müqabilində bu işlərə, mən demirəm ki, onlar 10 minlərlə pul alır, nə bilim, 1000 manat, 1500 maaş alırlar və gözlərin pulu örtüb və qalan şey düşünə bilmirlər. Xeyr, onları həm bir tərəfdən alçaldırlar bu işə haqqa qarşı çıxmağa, şəri təbliğ eləməkdə istifadə edirlər, həm də onun müqabilində onlar heç nə vermirlər. Onların payı bir heçdir. O baxımdan da həmən gənclər və fərqi yoxdur. Gənc dimi, gənc deyilmi, gözlərini açmalıdır. Onlar düşünməlidir ki, günün birinə zaten ictimai qınağa bu günə gəlirlər. Sabah da onların kimlikləri məlum olacaq. Doğru. Onu düşünsünlər. İkincisi, düşünsünlər ki, onlar da bu bəlanın içindədirlər və imtina eləməyə hələ də qadirdirlər. Hələ də vaxtlar var ki, bu işdən imtina eləsinlər. Şərəfli ömür sürmək hər kəsin arzusudur və hər kəsin haqqıdır. Hər şəhərdə həyat yaşamaq hər kəsin haqqıdır və bu haqq həm də onlarındır. O baxımdan mən bu işi görənlərdən, bizi dinləyəcəklərsə, mən yenə deyirəm, güman eləmirəm, dinləyəcəklər. Kimsə onları bunu çatdıracaqsa, bu işdən vaz keçsinlər. Ümid eləyək, bir nəfəri də ayılda bilsək, böyük işdir. Bəli, əlaxsus indiki mərhələdə artıq heç yer yoxdur. Artıq onların şərhlərinə heç 1% belə inanmır. 4-5 il əvvəl bəlkə trollar yeni çıxanda, əməl o bazı yeni yurulanda, bəlkə cümləsi inandırmaq mümkün olardı. İndi artıq ilk cümləsindən bilinir ki, bu adam copy-paste edib gəlib bura şərh yazır. O baxımdan əziyyətlər də boşa getməsin. Onları göndərənlər demək, müddətlər bəslənməsinlər ki, bir kimsə aldada bilirlər. Və bəsdir, xalqımızın biz bu tip insanları görəndə acıyırıq. Biz əmin olsunlar ki, onlar da xilas edəcək. Təşəkkür edirəm. Əziz dostlar, mən sizə də təşəkkür edirəm yayımı izlədiyiniz üçün və çox xahiş edirəm ki, yayım bitəndən sonra da əgər maraqlı olacaqsa bizim bu söhbətimiz öz dostlarınızla paylaşın. Azadlıq qəzetinin canlı yayımda qonağı Azərbaycan Xalq Cəbhəsi Partiyasının
Rəhsiyyət heyətinin üzvü və partiyanın gənclər siyasətinə rəhbərlik edən Emin Sərmov idi. Sağ olun, növbəti proqramda görüşənə qədər. Gecəniz xeyirə qalsın.